Son günlərdə Azərbaycan da tez-tez kiçik maqnitudalı zəlzələlərin baş verməsi cəmiyyətdə müəyyən narahatlıq yaradıb. Dünən isə saat 19:50-də Mingəçevir ərazisində 4.5 maqnitudalı zəlzələ qeydə alınıb. Zəlzələ Mingəçevir, Gəncə, Yevlaq və Göranboy ərazilərində 4-3 bala qədər hiss olunub. Bir sözlə cəmiyyətdə zəlzələ ilə bağlı qorxuya əsas varmı? Amiyana Niznider Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru, Amiyana Məxbir üzvü professor Qurban Yetirmişli açıqlamasında bildirib ki, cəmiyyətdə zəlzələlərlə bağlı qorxuya əsas yoxdur. Kiçik zəlzələlərin olması daha yaxşıdır, nəyə ki sakitlik olsun, orada güclü enerji toplandısı gəlsin və sonradan güclü zəlzələ baş versin. Yəni bloklar arasında dərindlik qırılması tektonik qırılmalarla bağlı enerjilərin boşalması daha yaxşıdır ki, nəyin ki sadəlik təvaşa ehtiyac yoxdur. Katastrofik zəlzələ ehtimalı yoxdur.